Değerli Doğuş Oğuz'dan herkese selamlar. Bugünkü videomuz çok maraqlı olacak. Çok qırğın videolar sizi gözləyir. Salam, mən Orxan. Kanalımı izləyənlər daha yaxşı bilir ki, mən hər zaman çılğın videolarla qarşınızda olmuşam. Yalnız bu dəfə şəxsən mənə, həyat tərzimə və hətta psixologiyama böyük təsir edən 2020-ci ildə dünyamızın ən böyük bəlasına çevrilən koronavirusuna qarşı laqeyd qala bilmədim. Bu virus haqqında internet üzərində çox araşdırma etdim. Bu virus nədir, niyə yarandı və ya yaradıldı mı? Bunlarla bağlı bir çox məlumatlar öyrəndim və bu araşdırmalarımın nəticəsini sizlərlə paylaşmaq üçün bu videonu hazırladım. Bildiyiniz kimi, tarix boyu dünyanın başına bir çox fəlakətlər gəlib. Müharibələr, zəlzələlər, kütləvi xəstəliklər. Bəzən müharibələrdə ölənlərdən çox, xəstəlik səbəbindən ölənlər daha çox olmuşdur. Məsələn, 1918-19-cu illər arasında 100 milyondan çox insanın həyatının itirməsinə səbəb olan İspaniya qripi, 1981-ci ildə ilk dəfə bilinən AIDS, yəni QİDS xəstəliyi indiyə kimi 25 milyondan çox can almışdır. Orta əsrlərdən bəri yer üzərində olan ən qorxulu və ən çox insan ölümünə səbəb olan xəstəlik isə vəba olmuşdur. İndiyə qədər 250 milyondan çox insanı tələf etmişdir. Bunlardan bəzilərinin tam müalicəsi tapıldı, amma bəzilərinin müalicəsi axtarışı isə hələ də davam edir. Ancaq ən pis hal odur ki, bunlardan bəziləri yalnız xəstəlik olaraq qalmadı, kütləvi qırğın silahı olaraq da istifadə olundu. Hazırki 21-ci əsrdə texnologiyanın inkişaf etdiyi bir dövrdə, insanların Marsda və digər planetlərdə araşdırmalar apardığı bir zamanda, dünya tibbinin bir zərrədən daha kiçik olan bu virusun qarşısında aciz qalması bu xəstəliyə düşünüldüyündən də daha ciddi yanaşmağımızı göstərən səbəblərdəndir. Tarix boyu bu cür xəstəliklərin olması səbəbilə yeni yaranan koronavirusu da meydana gəldiyi andan etibarən dünyanı təşvişə saldı. Hələ də virusun səbəbinin tam bilinməməsi, dövlətlərin üstörtülü açıqlamaları və bunların tam əksi olaraq virusun yayıldığı ölkələrdən gələn görüntülər insanlara qarşı yaratdığı yeni bir silahdırmı deyə fikirləşməyə vadar edir. Elə bu videomuzun mövzularından biri də məhz budur. Bu virus sürətlə çoxalmaqda olan dünya əhalisinin sayının süni şəkildə azaldılmasına yönəlmiş bir vasitədirmi? Yəni kütləvi qırğın silahıdırmı? Yoxsa Allahın insanlara etdiklərin qarşılığında göndərdiyi bir cəzadırmı? Və ya qiyamətin əsas əlamətlərindəndirmi? Və siz necə düşünürsünüz, dəyərli izləyicilər? Mütləq düşündüklərinizi rəy bölməsində mənimlə bölüşün. Mən isə sizə koronavirusu nədir, bu virusa tutulmuş insanların bədənində hansı proseslər baş verir və tutulmamaq üçün nə etməli, ondan necə qorunmalı, məhz bu barədə sizə məlumat verəcəyim. 8 dekabr 2019-cu ildə Çinin Wuhan əyalətində yerləşən bir balıq bazarında ortaya çıxdığı bildirilən bu virusa ilk yoluxanlar məhz elə o bazarda işləyən satıcılar və oranın müştəriləri idi. Bu virusa yoluxan ilk insan 11 yanvar tarixində həyatını itirdi. Yüksək qızdırma, quru öskürək ilə başlayan, adi qripə bənzəyən xəstəlik sonradan tənginəfəsliyə, boğulmağa, hətta ölümə belə səbəb olmağa başladı. Əlbəttə ki, əvvəlcədən bu məlumat bizlərə verilmədi. Ölümlər artdıqca dövlətlər bunu qəbul etmək və rəsmi olaraq insanlara açıqlamaq məcburiyyətində qaldı. 23 yanvar tarixində Wuhan bölgəsi tamamilə karantinə alındı. Əyalətə giriş-çıxış, daxildə isə ictimai nəqliyyat məhdudlaşdırıldı. Bir aydan qısa bir zamanda 16 ölkədə təxmini 6000 insanın yoluxduğu bildirildi. Hazırda isə dünyanın 165 ölkəsində 250 minə yaxın insanın bu virusa tutulduğu məlumat vardır. Covid-19 adlanan bu virusun genetik quruluşu ilə 2002-2004-cü illərdə ortaya çıxan və 800-ə yaxın insanın ölümünə səbəb olan SARS virusunun 75% oxşar olduğu anlaşıldı. Formaca taca bənzədiyi üçün latınca koronavirusu adı verilən bu bəlanın ortaq özəllikləri heyvanlardan insana, insandan da insana yoluxa bilməsidir. Bundan öncə yüzlərlə insan məhvinə səbəb olan SARS və MERS virusları yarasalardan qaynaqlanırdı. Bu virusun da Çinlilərin yediyi yarısı supundan bir insana və ondan da dolayı yolla
bütün dünyaya yayıldığı haqqında məlumatlar gəzməyə başladı. Bəzilərinin isə iddiasına görə bu virus ilandan yayılan bir virusdur. Ancaq Çin hökuməti hər iki versiyanı tamamilə təkzib etdi. Viruslar canlı və cansız orqanizmlər arasında bir keçid formasıdır. Bakteriyalar nisbətən çox kiçik ölçüdədirlər. Bir bakteriya öz başına günlərlə yaşaya və çoxala bildiyi halda viruslar əgər canlı bir hüceyrə tapmazsa qısa bir zamanda məhv olur. Bu virusa virus daşıyıcısı olan bir insanın sizin üz nahiyənizə öskürməsi və askırması ilə və bu insanın tüpürcək damcılarının bulaşdığı bir səthə əlinizlə təmas etməyinizlə bu əlinizi üzünüzə vurmağınızla yoluxa bilərsiniz. Koronanın üst səthini bir açar kimi təsəvvür edə bilərsiniz. Virus özünə uyğun səthi tapırsa, bu hüceyrələrdəki kilidi aça bilir və beləliklə hüceyrə sistemimiz vasitəsilə hər yerə çata bilir. Normalda hüceyrə sistemimiz bədənimizin hər yerindən gəzən proteinləri yaratmaq üçün ribozom adlanan bir maddədən istifadə edir. Ancaq koronavirusu bu sistemi ələ keçirib, bu ribozomlara getmək üçün özünün RNA-sı vasitəsilə öz proteinlərini yaratmağa başlayır. Yəni, bədənimizin yaratmaq istədiyi proteinlər əvəzinə virus öz istədiyi proteinləri istehsal edir və beləliklə çoxalmağa başlayır. Viruslar hüceyrələrimizə dolaraq qısa zaman içində hüceyrələrimizi məhv etməyə başlayır. Həmin hüceyrədə vəzifələr bitdikdə, yəni məhv etdikdən sonra digər hüceyrələrə keçir. Bədənimizdəki hüceyrələr öldükcə bədənimiz bunu hiss edir və reaksiya verməyə başlayır. Bədənimizin göstərdiyi reaksiyalar əsasən öskürək, askıraq, hərarətin qalxması və digər simptomlardır. Bəs niyə bədənimiz bu reaksiyaları verir? Bədənimizdəki immunitet sistemi bədənimizə daxil olan xarici bir maddə olduğunu dərk edərək mühafizə sistemini hərəkətə keçirir. Bu zaman bədənimizdə hərarət qalxır ki, immunitet sistemi bədənimizin müdafiəsi üçün yaxşı bir şərait yaratsın. Öskürürük, burnumuz axır və daha çox bəlğəm yaranır. Bu da virusun hüceyrələrimizə yapışmasını çətinləşdirir. Daxilimizdə olan ölü hüceyrələr və viruslar bədəndən xaric olur. Ancaq bununla yanaşı, bədənimiz gündəlik işlərini görmək əvəzinə bu viruslarla savaşmağa başlayır və gün ərzində özümüzü çox yorğun hiss edirik. Sümüklərimiz ağrımağa başlayır. Bu ağrının səbəbi isə bədənimizin virusla mübarizə apara bilməsi üçün daha çox ağ qan hüceyrəsi istehsal etməsidir. Ancaq koronavirusu özünü bir müddət gizli saxlayaraq bədənə böyük bir sürətlə yayılır. Bədənimiz bunun çox gec fərqinə varır və immunitet sisteminin işə düşməsi gecikir. Normal gənc bir bədəndə immunitet sistemi daha güclü olduğu üçün virusla mübarizə bəzən günlərlə davam etsə də, virus nə qədər güclü olursa ona qalib gələ bilir. Ancaq yaşlı insanlarda immun sistemi o qədər də güclü deyil. Yaşlı insanlarda viruslar bədəni çoxaldıqca və hüceyrələr öldükcə immunitet sistemi işə düşür və bədəni xilas etmək üçün normalda olduğundan daha sərt mübarizəyə başlayır. Bu proses zamanı bədənə güvənərək istehsal etdiyi ağ qan hüceyrələri ağciyərlərə maye axmasına səbəb olan müxtəlif kimyəvi maddələri aktivləşdirir və ağciyərlərdə maye ilə yaranan virus ağciyərlərdə oksigenin qan dövranına daxil olmasının qarşısını almağa başlayır. Yəni, oksigenin qana getməsini kəsərək nəfəs darlığına səbəb olur. Bədənimizdəki mikrobları daha da ətrafa yaymamaq üçün askırdıqda və öskürdükdə ağzınız və burnunuzu əlinizlə deyil, qol hissənizlə, əsas da dirsəyinizin içi ilə bağlamalısınız. Yeri gəlmişkən, koronavirusunun 2-3 ay sonra havalar istiləşdikdə virusun məhv olacağını düşünən optimist insanlar da var. Yalnız təəssüflə qeyd edim ki, hal-hazırda Singapur, Filippin, Tayland, Hindistan, bir çox Ərəb və Afrika ölkələri kimi çox isti iqlimə malik olan ölkələrdə də bu virus sürətlə yayılmaqdadır. Yəni, istilər düşəndə mütləq viruslar məhv olacaq deyə bir şey yoxdur. Maskalar sizi virusdan tamamilə qorumaz. Çünki maskanı taxarkən ağız hissəsində yaranan buxar virusun yayılması üçün müsbət bir şərait yaradar və əlinizlə tez-tez maskanı qaldırıb saldığınız, düzəltdiyiniz zaman bəlkə də sizin virusa tutulma riskinizi daha da artırar. Əlbəttə ki, bu maska taxmayın anlamında deyil. İstifadə edirsinizsə belə gün ərzində tez-tez dəyişin və əlinizlə maskaya toxunmamağa çalışın. Koronavirusuna tutulmamaq üçün əsas şərtlərdən biri də immunitetinizi artıran qida rasionlarınıza fikir vermənizdir. Yəni içərisində vitaminlər, əsas da C vitamini olan meyvə-tərəvəz, balıq yeyin. Yuxunuza fikir verin. Əl ilə görüşməyin. Əlinizi üzünüzə vurmamağa çalışın. Əl yuma müddətini 3 dəfə artırın.
Ətrafınızdakı səthləri mümkün qədər dezinfeksiya edin. İnsanların çox olduğu yerlərdən uzaq durun. Və dünyanın başındakı bu bəlanın tez bir zamanda yox olması üçün dua edin. Unutmayın, özümüzü qoruyaq ki, dünyamızı və onun içindəki sevdiklərimizi də qoruya bilək.